Prezident İlham Əliyev Emin Əmrullayevin Azərbaycan Respublikasının təhsil naziri təyin edilməsi haqqında sərəncam imzalayıb. Emin Əmrullayevin dosyası təqdim edilir. Bildirək ki, Emin Əmrullayev peşəkar təhsilçisi kimi tanınır. Təhsil Nazirliyində təhsilin keyfiyyətinin qiymətləndirilməsi sektorunun müdiri vəzifəsində çalışdığı zaman islahatçı və peşəkar kadr olaraq yadda qalıb. Emin Əmrullayev 2014-cü il dekabrın 5-dən etibarən Bakı şəhər üzrə təhsil dairəsində müdür müavini kimi fəaliyyət göstərib. Sabiq təhsil naziri Mikayıl Cafarovun 28 dekabr 2015-ci il tarixli əmrinə əsasən Bakı şəhər üzrə təhsil dairəsinin müdiri vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin 14 noyabr 2016-cı il tarixli 1107 nömrəli fərmanı ilə Azərbaycan Respublikasının Təhsil Problemləri İnstitutunun adı dəyişdirilərək Azərbaycan Respublikasının Təhsil İnstitutu adlandırılıb. 6 aprel 2016-cı il tarixindən qurumun direktoru vəzifəsini Emin Əmrullayev icra edib. Sabiq təhsil naziri Ceyhun Bayramovun 9 yanvar 2020-ci il tarixli əmri ilə Nazirliyin Təhsilin İnkişafı Proqramları Şöbəsinin müdürü vəzifəsində çalışan Emin Əmrullayev Təhsil İnstitutunun direktoru vəzifəsində təyin olunub.